Salam hörmətli izləyicilərimiz, vaxtınız xeyir olsun. Gördüyünüz kimi kiçik ticarət mərkəzlərində daxili konstruksiya və təmir işlərini 114 kin təmir qrupu icra edir. İçəridə olan materiallar, istifadə olunan məhsullar və ümumi işlər haqqında sizə məlumat verəcək. Gördüyünüz kimi ara kəsmələrdə qutu profillərdən istifadə olunur. Nəzərə alsaq ki, təmir işlərindən sonra içəridə olan aksesuarlar, şkaflar, hər növ ki məhsullar var, satış üçün, vitrin üçün bunlar hamısı divarlardan asılacaq. Nəzərə alsaq ki, alçılma məhsulu özü özlüyündə o qədər də yük saxlamağa malik deyil. Divarların daha dayanıqlı olması üçün ara kəsmələr qutu profillə işləndikdən sonra üzərinə dikt materialı vurulacaq. Və bundan sonra 12 mm'lik alçıban işləri icra olunacaq. İkinci təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.